bir asosiasiya deyim, onu görəyim, çala biləyim. Qısa qapanma. Payasansı yarpaqları tez dökür. Görəsən nə qədər təsirli olacaq blok. Zaman qəbir qazdıqca insanlarda ev tikir. Zaman qırılmış ümidlərin son qərar mənzili. İnsanlar torpaqdan düzəlmiş çirkli oyuncaqlar. Şəhər çoxdan bürünüb bozacaqlı magistrallar. Otağın bir küncündə çirkli oyuncaqlar. Yenə də sən gülürsən, nəyə gərək ironiya. Ovucun qırışlarına hokur tarix xətlərimiz. Uzaqda piano, qonşu otaqda son melodiya. Danışım məndə qucaqlaşsın dərdlərimiz. Cənnəti tapmadıq biz, nöqtələr oldu bir gün. Qısa bir qapanmadan sonra suallar çoxaldı. Arzular yerinə yetdi amma ucuz həslətimin içində şükürlər yox, yenə də dualar çoxaldı. Saçlar alnımdadır, o mənim acı günlərimin ən xoş xatirəsi. Palçıqlar iz qoyurdu ayaqlarım gözəldikcə, o mənim cəhənnəmlə cənnətimin rabidəsi. Sonuncu həyat rəqsi, ilk öpüş fəlsəfəsi, sonuncu ümid rəqsi, son görüş mənzərəsi, sonuncu dayanacaqda vagonlarda son sərnişin, sonuncu sərnişinin görünə tozlu pəncərəsi, cırılmış pencəyinin cibində qadın şəkli, həyat mürəkkəbi ilə yaşamış mürəkkəb həyat. O çoxdan ölmüş bir sevginin canlı abidəsi. Qırılar ilk toxunuşdan bir ki düzəltməz həyat. Sənin taleyim mənim taleyimlə də kəs qardaş. Gəl oturaq, biraz danışaq, biraz Allahdan. Sən odun tök ocağa, mən yazım bir iki misra. Yapışaq balıqlarda körmə çəkən qarmaqdan biz. Səni bastırdığım torpaqda qızıl güllər əkdim. Bir gün gələr ki o günlərdən gələr sənin ətrin. Geçmişin rəflərində itib batmış bioqrafiyam. Onun sonuncu səhifəsində qaldı sənin sətrin. Məni bir kölgə sandın dəhrizin divarlarından. Asılmış resimlərdə əbədi qaldı sənin şəklin. Sən ümid notlarından yazılmış ideal simfoniya. Mənim əllərim əsdi, mən dirişor, mənim səhvim. Qurulmuş boş cümlələr, mavi gözlər yalancı. Bu dörd divarın içində sığmır içmə mənim dərdim. Sən mənim parçalanmış gözlərimdə ilham pərim. Mən sənin sevgi sərhədində son tikanlı məfti. Qəfil küləklər əsdi, bir anlıq durdu nəbzim. Zərif işartılarda gözümə gəldi sənin əksin. Bu qəribə incə fobiya, bəyaz bayraq və təslim. Sonuncu dərs, son baharda bitdi mənim nəfəsim. Çoxu üçün belə şəxsi mahnılardan biridir və mənim özüm üçün də çox super mahnıdır.
Amerika'da yazmıştım bunu ve sonra qayıdandan sonra gördüm ki bu mahnı eğer varsa bütün albüm bu mahnı üzerine kurulmalı. Ona göre kısa da